Salam, Misiyativdə xoş gördük. 5 aprel bu saat olan xəbər buraxılışını Misiyativinin studiyasından mən Lamiyə Rövşən qızı təqdim edirəm. Rusiyanın Ukraynaya qarşı başladığı müharibənin 41-ci günündə dünya Moskvanın Kiyevdən 37 kilometr uzaqlıqda yerləşən Buça şəhərində törətdiyi qətliamdan danışır. Əlləri arxadan bağlanmış vəziyyətdə başından vurulan mülki şəxslərin cəsədləri ilə dolu olan Buçaya gedən Ukrayna prezidenti Vladimir Zelenski dəhşətli görüntülərlə qarşılaşdığını və BMT Təhlükəsizlik Şurasına Rusiyanın törətdiyi qətliama görə müraciət edəcəyini bildirib. Misiyaz xəbər verir ki, bu barədə Vladimir Zelenski Buçaya səfər edərkən danışıb. Rusiyanın soyqırma cəhd etdiyini və Buçadakı görüntülərin onun qanını dondurduğunu ifadə edən Zelenski, Rusiya bu təcavüzü davam etdirərsə, danışıqlar daha da çətinləşəcək deyil. Xocalı rayonunun Fərrux kəndi ətrafında daha bir neçə Azərbaycanlının meyitlərinin qalıqları tapılıb. Aşkarlanan qalıqların 1-ci Qarabağ müharibəsində Fərrux yüksəkliyi və eyni adlı kənd uğrunda gedən döyüşlərdə şəhid olmuş şəxs və ya şəxslərə aid olduğu bildirilir. Qeyd edək ki, bundan əvvəl Fərrux kəndi ərazisində 1-ci Qarabağ müharibəsində şəhid olanlara aid olduğu ehtimal edilən insan qalıqları tapılmış, daha sonra isə həmin ərazidə itkin düşmüş şəxslərin siyahısı yayımlanmışdı. Hər bir rus vətənlərindən hansının qatil olması ilə bağlı bütün həqiqəti biləcək. Bunu Vladimir Zelenski dünən canlı yayınla etdiyi müraciətində deyib. Prezident Vladimir Zelenski bildirib ki, bugün 2-ci dünya müharibəsindən sonra nazistləri məsuliyyətə cəlb edənlərin istifadə etdiyi üsullardan daha dəhşətliləri var. Qeyd edək ki, Ukrayna Silahlı Qüvvələri Buça şəhərini rusiyalı hərbçilərdən azad etdikdən sonra küçələrdə əlləri bağlı insan cəsədləri aşkarlanıb. Rusiya hərbi komandanlığı sözü gedən şəhərdə Ukraynalıların işgəncə, təcavüzə məruz qalmasını və qətlə yetirilməsini təxribat adlandırıb, Rusiya tərəfi həmin cinayətləri neonazistlərin törətdiyini iddia edib. Rusiya Silahlı Qüvvələri Ukraynanın şərqindən hücum əməliyyatı hazırlamaq məqsədi ilə səylərini cəmləşdirir. Məlumatı Ukrayna Silahlı Qüvvələri baş qərargahı yayıb. Bildirilib ki, Rusiyanın şərqdən hücuma hazırlaşmaqda hədəfi Donetsk və Luqansk vilayətlərinə nəzarət etməkdir. Belarus ərazisində hərbi texnikanın hərəkətliyi qeydə alınır. Rusiya Xarkovu mühasirəyə almağı davam etdirir. Barvinkova istiqamətində düşmən qismən uğur qazanaraq 7 kilometr irəliyib, Braşkovka yaşayış məntəqəsinə nəzarəti ələ keçirib. Onlar Donetsk və Luqansk istiqamətində Papasnaya, Rubejnaya və Mariupol yaşayış məntəqələrinə nəzarət ələ keçirmək istəyirlər. Onun sözlərinə görə Rusiya daha bir neçə yaşayış məntəqələrində hücuma keçsə də uğur qazana bilməyib. Rusiya qoşunları Nikolayeva Cenevrə konvensiyası ilə qadağan edilən kaset döyüş sursatları ilə atəş açıb. Rusiya qoşunları itki verir. Onların bölüklərinin komplektləşdirilməsi və təchizatında böyük problem var. Qarşı tərəfin şəxsi heyəti demoralizasiya olub deyə məlumatda bildirilir. Ukraynada əsir götürülən Rusiya əskərlərinin sayı 600 nəfərə yaxındır. Bu barədə RBK Ukrayna Strateji Kommunikasiyalar və İnformasiya Təhlükəsizliyi Mərkəzinə istinadən xəbər verilir. Baş nazirin müavini Reintegrasiya naziri İrina Virişuk məlumatı təsdiqləyib. Biz ümumi rəqəmlərdən danışırıqsa, hazırda onların sayı 600-ə yaxındır. Bilirsiniz, biz beynəlxalq hüquq normalarına uyğun olaraq onlar üçün xüsusi düşərgə tikməliyik, deyə o bildirib. O, həmçinin qeyd edib ki, bugün rəsmi şəxslərin iştirakı ilə keçirilən görüşdə çoxsaylı məhbusların məsələsi müzakirə olunub. Biz Rusiyanı Beynəlxalq Qırmızı Xaç Komitəsi əməkdaşlarının məhbuslarımızla görüşməsinə necə məcbur etmək, Rusiyanı 2014-cü ildən Donetsk və Luqansk vilayətlərinin ərazisində olan məhbusları, o cümlədən qadınların bir qisminin azad olunmasına məcbur etmək barədə danışdıq, deyə Virişuk əlavə edib. Ukrayna prezidenti Vladimir Zelenski bugün 5 apreldə BMT Təhlükəsizlik Şurasının iclasında çıxış edəcək. Bu barədə Böyük Britaniyanın BMT-dəki daimi nümayəndəliyi Twitterda məlumat yayıb. Prezident Zelenski çərşənbə axşamı Təhlükəsizlik Şurasında çıxış edəcək. Şuranın iclası onun Buçaya səfərindən sonra baş tutacaq, deyə mesajda deyilir. Qeyd edək ki, BMT Təhlükəsizlik Şurasının bugünkü iclasında Buçada mülki insanların qətlə yetirilməsi ilə bağlı müzakirələrin aparılması nəzərdə tutulub. Həmçinin Təhlükəsizlik Şurasına sədrlik edən Britaniya Rusiyanın hərbi cinayətləri ilə bağlı həqiqətlərin dünyaya çatdırılmasında vasitəçi olacaq. Biz Putinin müharibəsinin əslində nə olduğunu ifşa edəcəyik.
İranın nüvə razılaşmasının imzalanmasında rəsmi Tehran məsuliyyət daşıyır. TAS xəbər verir ki, bunu Ağ Evin sözçüsü Jen Psaki deyib. Bizim qiymətləndirməmizə görə bu sazişin bağlanmasında məsuliyyət tamamilə İranın üzərinə düşür. Vaşinqton bu sazişi imzalamağa tam hazırdır, deyə Psaki bildirib. Eyni zamanda Psakinin sözlərinə görə ABŞ hesab edir ki, İran Viyana'da çox tərəfli danışıqlar zamanı nüvə sazişi ilə bağlı olmayan suallar ortaya qoyur. Biz gördük ki, İran, Vaşinqton və Tehranın nüvə sazişinin bütün şərtlərinə qarşılıqlı riayət etməsinə heç bir aidiyyatı olmayan bir sıra məsələlər qaldırıb, deyə Ağ Evin sözçüsü vurğulayıb. Xəbər verildiyi kimi, aprelin 3-də gecə saat 3 radələrində paytaxtın Səbail rayonu ərazisində yaşayış binasının 1-ci mərtəbəsində yerləşən Location gecə klubunda partlayış baş verməsi nəticəsində bir nəfərin ölməsi, 37 şəxsin müxtəlif dərəcəli bədən xəsarətləri alması, 14 avtomobil, bir mənzil və 2 qeyri-yaşayış obyektinə ziyan dəyməsi faktı əsasında Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlanmış cinayət işinin istintaqı Baş Prokurorluğun İstintaq İdarəsi tərəfindən aparılır. Misiyas xəbər verir ki, bu barədə Baş Prokurorluq məlumat yayıb toplanmış, ilkin sübutlarla müəyyən edilib ki, qeyd olunan obyektin mətbəxində qanunsuz olaraq, eləcə də mövcud qaydaların tələbləri pozulmaqla propan qazının sıxılmış mayesi ilə dolu olan qaz balonundan istifadə edilib. Həmin qaz balonunun partlaması binada dağıntılara və yanğına səbəb olub. İstintaq zamanı yanğın təhlükəsizlik qaydalarının riayət edilməsinə məhsul olan İHŞ obyektini icarəyə götürmüş Mercer Food MMC-də administrator işləyən Rəsul Rəsulova Cinayət Məcəlləsinin 225.2-ci maddəsi ilə həmin MMC-nin təsisçisi, klubun menedjeri Orxan Səfərova Cinayət Məcəlləsinin 314.2-ci səhlənkarlıq və ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda maddəsi ilə ittiham elan edilib. Eyni zamanda istintaq zamanı qeyd olunan ərazi üzrə yanğın təhlükəsizliyinin təmin edilməsinə məhsul olan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin 2-ci ərazi Dövlət Yanğın Ərazi İdarəsinin inspektoru Ruslan Məmmədov tərəfindən vəzifələrin icrası zamanı səhlənkarlığa yol verilməsi müəyyən edildiyindən sonuncu Cinayət Məcəlləsinin 314.2-ci maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb olunur. İspaniya hakimiyyəti Amerika Birləşmiş Ştatlarının tələbi əsasında Rusiyalı oliqarx Viktor Vekselberqə məxsus 90 milyon dollarlıq yaxtanı ələ keçirib. Bu barədə Financial Times-ın məlumatında qeyd olunur. Bildirilir ki, İspaniyanın Mallorca adasında 255 futluq dəbdəbəli Tango adlı gəmi ABŞ-ın tələbi ilə müsadirə edilib. Bu, Rusiyanın Ukraynanı işğal etməsi səbəbilə Rusiya xalqına və şirkətlərinə qarşı sanksiyaların davamı kimi qiymətləndirilir. Həmçinin əlavə edilib ki, Rusiya əleyhinə atılan addımlar son deyildir. Bu saatda olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun, görüşərik.